bir vatandaş kimi, bir Kocalı sakini kimi, aynı zamanda soykırımı yaşamış, bu soykırımın şahidi olan insan kimi, bu tek mənim yox, bütün Kocalıların arzusudur ki, Kocalı soykırıma məruz qalmış şəhər kimi, Kocalıda soykırım şəhidlərinin xatirə kompleksi yaradılsın, aynı zamanda soykırım muzeyi olsun. Eyni zamanda görürsünüz neçə yerlərdə kütləvi məzarlıqlar aşkar olunur. Döyüş yerləri var, müxtəlif orada yəni tarixi yerlər var. Onların hamısında müəyyən nişanələr qoyulmalıdır. Müəyyən xatirə lövhələri olmalıdır ki bu tarixdə qalsın, yaşansın. Ki bax ermənilər tarixin bu dövründə azərbaycanlılara qarşı vəhşi qəddar hərəkətlər idi. Kocalıda bax bu məsələlər həyata keçiriləndən sonra yəqin ki Azərbaycana gələn o zonaya səfər eləyən xarici qonaqlar da əcnəbi, həm jurnalistlər, həm rəsmi şəxslər, lap belə deyək ki turist kimi gələnlər kimlər varsa bunlar həmin abidələrə, həmin muzeylərə, həmin xatirə kütləvi qırğın olan yerlərə aparılıb göstərilməlidir. Bu vacib məsələdir.